بودیم یه بچه بود در اون زمانه اون من زور اشکاری خنده بود زور اشکاری زور بود دیدم خنده بود نمی گو چون اول کیفیت خم کوتر لیابت بود نمی گو چون اول کیفیت خم کوتر لیابت بود گن سر گلر بلند در اون زمان که از در اون زمان که اسمت باری هم بود حالده این قلیان جمعالرین خالدین مشکلش کرد جمعالرین خالدین مشکلش کرد نوکر نوکرش که نوکرش که سعی او هم عادل احمدف او هم عادل احمدف دوامچیلردن دوامچیلردن Öz vaxtı da bir neçə il oldun, öz vaxtı da bir neçə il oldun, rövacı qısa qoğuş məqsədi də bu məktəbi yasos olgan idi, bu məktəbi yasos olgan idi, boş məktəb, meyvə verişini boşləb yuborgan, yoşdaki termə cəmaları da, yoşdaki termə cəmaları da, hazır buluşun, evlər buluş gerək, yaşmaqda hazır buluşun, evlər buluş gerək, tuz işte, xaf, hələ doluq var tərəf heç işte, yox, xaf, hələ doluq var tərəf gerəkən yox, Əslərimiz əslər Oyun qanotda açıq hüdud var Şadı Bayev Şadı yarını rəqib biraz üçləb qaldı bərabər Şadı yarını açıq işgətilgəndi 14-ci rəqəm Sizə kim nə istətdi? Mənə şu futbolçını xəm, mənə şu rəqəmini xəm hazır bir göz aldım ki kildirdim Hazır ki hərəkət oxşab getdi 14-ci rəqəm, mərkəzi hücumçı Unga ham mana shunday yorqin faoliyat tilaymiz. Hozir biroz yorqin bo'lmayapti, lekin baribir katta jamoalar sharafini himoya qilmoqda. Bizda navbatdagi hujum aynan 14-chi raqam to'pni qabul qilayotgandi. Mirzayev markaziy himoyachimiz Abdullayev hozir to'liq oldinda yuribdi. Uchrashuvning eng yaxshi futbolchisi Kim bo'ladi? Gol plus pas. Mirzayevda Abdullayev balkim dubl uchun harakat qilish maqsadida oldinga o'tgan. Hozir Alloh bergan Karimovning zarbasini ko'rdik. Nolib ketdi. Tojikiston terma jamoasida 3 nafar futbolchi zaxiradan maydonga tushmoqda. 11 15 va 20. Abubakir Saidov maydonga tushdi 11.